John von Neumann arxitekturası. Məlumat. Hesablama tarixin ən böyük hadisəsi 1944-45-ci illərdə reallaşan, verilənlərin və verilənləri idarə edən əmrlərin məntiqi olaraq eyni olması və eyni yerdə saxlanıla bilməsi konsepsiyası olmuşdur. Kompüterlər John von Neumann arxitekturası adlanan, bugünün kompüterlərində əsasını təşkil edən bu prinsip üzərində hazırlanmışdır. Sual: Von Neumann arxitekturasının əsas prinsipləri hansılardır? Cavab: 1. Kompüter proqramla idarə olunan avtomatdır. Yəni, kompüterin işləməsi üçün proqram lazımdır. Proqram bir tərəfdən kompüterin işini idarə edir, digər tərəfdən isə qoyulmuş məsələni həll edir. 2. Kompüter ardıcıl ünvanının vahid yaddaşa malik olmalıdır. Yaddaş bir ölçülü və xəttidir, yəni sözlər vektoru şəklindədir. Həmin yaddaşda müəyyən üsulla kodlaşdırılan həm proqram, həm də verilənlər saxlanılır. 3. Əmrlərlə verilənlər arasında aşkar şəkildə heç bir fərq yoxdur. Yəni əmrlərə verilənlər kimi baxmaq olar və onlar üzərində əməliyyat aparıla bilər. 4. Verilənlərin təyin edilməsi aparat səviyyəsindən yox, proqram səviyyəsindən aparılır. Məsələn, maşın sözlərindəki bitlər yığınının hər hansı ədəd və ya simvollar sətri olmasını proqram müəyyən edir. Məlumat. Von Neumann arxitekturasının əsas xarakteristikası informasiyanı emal edən hissələrin informasiyanı saxlayan hissələrdən ayrı olması idi. Bu isə Von Neumann arxitekturasının 5 komponentini ayırd edir. Birinci, verilənlər və əmrləri saxlayan yaddaş qurğusu. İkinci, verilənlər üzərində hesab və məntiq əməliyyatları apara bilən hesab məntiq qurğusu. Üçüncü, ətraf aləmdən verilənləri kompüterə daxil edən giriş qurğusu. Dördüncü, kompüterin içərisindəki nəticələr ətraf aləmə daşıyan çıxış qurğusu. Beşinci, bütün digər komponentlərin düzgün işləməsini təmin edən idarə etmə qurğusu. Neumann arxitekturalı istənilən kompüter iki hissədən ibarət olur: mərkəzi və periferiya. Sual: Mərkəzi hissəyə nələr daxildir? Cavab: Mərkəzi hissə hesab məntiq qurğusu, idarə etmə qurğusu və daxili yaddaş qurğularından ibarətdir. Sual: Periferiya hissəyə nələr daxildir? Cavab: Periferiya hissəyə giriş qurğuları, çıxış qurğuları, xarici yaddaş qurğuları və idarə etmə pultu daxildir. Məlumat: Müasir kompüterlərdə mərkəzi hissə, periferiya hissə ilə həmçinin bu hissənin komponentləri öz aralarında sistem interfeysi ilə əlaqələndirilir. Sual: Sistem interfeysi nədir? Cavab: Sistem interfeysi kompüterin qurğularının qarşılıqlı əlaqəsini və onlar arasında informasiya mübadiləsini təmin edir. Fərdi kompüterlərdə sistem interfeysi funksiyasını sistem şinləri yerinə yetirir. Sual: Sistem şini nədir? Cavab: Sistem şini kompüter sisteminin əsas komponentlərini bir-biri ilə əlaqələndirən şindir. Sistem şini verilənlər şini, ünvan şini və idarə etmə şinlərinin funksiyalarını özündə birləşdirir. Verilənlər şinində prosesin registrindən və əksinə sürətdə fəal yaddaşdan verilənlərin sürətinin alınması baş verir. Müasir kompüterlərdə 64 xəttdən ibarətdir. Ünvan şini verilənlərin göndəriləcəyi ünvanı müəyyənləşdirir. Müasir kompüterlərdə 32 xəttdən ibarətdir. Əmrlər şini verilənlər üzərində əməliyyatları təyin edir. Müasir kompüterlərdə 32 xəttdən ibarət olur. Sual: Şin nədir? Cavab: Şin prosesorla yaddaş arasında və ya giriş-çıxış qurğularının kontrolləri arasında verilənlərin və idarə siqnallarının ötürülməsini təmin edən naqillər yığınından ibarətdir. Əksər kompüterlərdə daxili və xarici şinlər olur. Daxili şinlər kompüterin bütün daxili komponentlərini ana kart ilə əlaqələndirir. Bu şinlər həmçinin lokal şinlər adlanır. Xarici şinlər xarici periferik qurğuları ana kartla birləşdirir. Termin: İnterfeys qurğuların, proqramların və insanın qarşılıqlı əlaqəsini təmin edən vasitələr və qaydalar çoxluğudur. Termin: Kontroller idarə qurğusu olub, giriş-çıxış qurğularını mərkəzi prosesorla əlaqələndirir.